Sağlamlıq imkanları məhdud olan şagirdlərin də təhsil aldığı Gəncə şəhər İnteqrasiya təlimli tipli internat tipli gimnaziyada 1 iyun uşaqların beynəlxalq müdafiəsi günü ilə bağlı tədbir keçirilib. Ombudsmanın Gəncə nümayəndələrində iştirak etdiyi tədbirdə dövlətin bu yaş qrupuna olan vətəndaşlara həssas yanaşdığı vurgulanıb. Eləcə də fiziki qüsurlu insanların cəmiyyətə inteqrasiyası onların təhsillə bağlı görülən işlərdən danışılıb. Gimnaziyada 19 nəfər fiziki və əqli qüsurlu uşağın digər şagirdlərlə birgə xüsusi proqram əsasında təhsil aldığı bildirilib. Uşaqların hazırladıqları divar qəzetləri, tullantılar, qablardan hazırlanan əl işləri, çəkdikləri rəsimlər iştirakçılar tərəfindən maraqlı qarşılanıb.